Yurdumun güzel insanları. Necəsiniz? Günayın mətbəxindən sizə böyük salamlar göndərirəm. Bugün sizin üçün çox asan, çox dadlı 2 dənə Türk məzəsi eləyəcəm. Bugün bizə lazım olan ərzaqlarımız süzmədir. Bu bildiyimiz qatığın süzülmüş halı, süzmə, közlənmiş qırmızı biber, kabak, kök, sarımsaq, 2 yemək qaşığı da mayonez. Bu qədər. Bizə lazım olan ərzaqlar bunlardır. İndi bunlarla biz çox dadlı 2 cür məzə hazırlayacağıq. İndi keçək ikinci məzəmizə. Bu ikinci məzəmizdə göstərdiyim kimi mən qırmızı biberləri fırında közlədim. Soydum, içinin çəkirdəklərini, çiğitlərini çıxartdım. Bunu belə bu şəkildə doğrayıram. Sonra buna süzmə qatıb, haradasa bir 3 dolu yemək qaşığı süzmə qatıb, bir diş sarımsaq. Sarımsağımızı da rəndələdim. İndi duzumuzu da qoyaq. Qarışdıraq. Közlənmiş biber məzəmiz bu qədər. 5 dəqiqəyə hazır oldu. İndi biz buna süzməmizi, sonra burada göstərdiyim mayonezimizi qarışdırırıq. Sonra bir diş sarımsağımızı rəndələyirik buna. Sizi əmin edə bilərəm ki, qonaq stollarınızda çox gözəl olur, içkilərin yanında. Bunu siz eləyəndə hamı deyəcək ki, bunun reseptini bizə də verin. Sizi əmin edə bilərəm. Biraz da duz tökürəm. Qarışdırıram. Məzələrimiz hazır. Mən burada kənarda kərə yağında biraz pul biber, biraz da susam qovurdum. Bunu belə bunun üstünə, dadı çox gözəl olur. Gördüyünüz kimi. Məzələrimiz bu. Pişirən, düzəldən, hamıya nuş olsun. Çox gözəldir, çox dadlıdır. Yenə deyirəm, sizi əmin edə bilərəm. Qonaqlarınız hamı sizdən bunların reseptini soruşacaq. Çox təşəkkür edirəm izlədiyiniz üçün, yorumlarınız üçün, takipləriniz üçün. Özünüzə yaxşı baxın. Görüşərik.